hər vaxtınız xeyir olsun. Efirdə xəbərlərin saat 12 buraxılışıdır. Studiyada Əfsanə Mehdiyeva da əvvəlcə anonslarla tanışılıq, daha sonra ətraflı. Türk Şurasına üzv olan və müşahidəçi dövlətlərin media orqanlarının nümayəndələri bu dəfə Şuşaya səfər etdi. Ağır yaralanan daha 3 qazimiz Türkiyəyə göndərildi. Bugündən xüsusi karantin rejimi ilə bağlı bəzi məhdudiyyətlər qüvvəyə minir. Ölkəmizdən Rusiyaya olan bütün reyslərdə yeni giriş qaydaları da tətbiq olundu. Əfqanistanın 3 vilayətində Taliban silahlıları ilə müqavimət cəbhəsinin qüvvələri arasında şiddətli döyüşlər gedir. İndi isə daha ətraflı. Qarabağın reinteqrasiyası ölkə istiqtisadiyyatının fəallaşması ilə müşahidə olunacaq. Bölgənin resursları yeni inkişaf dalğası üçün vacib amilə çevriləcək. Regionun daha bir potensialı turizmlə bağlıdır. Füsunkar təbiət, bölgəyə maraq, eləcə də dövlətin bu sahənin inkişaf etdirilməsi ilə bağlı konsepsiyası regionun turizm potensialının uğurla realizə olunacağına əminlik yaradır. Qarabağın bərpası və bölgənin iqtisadi resurslarının hərəkətə gətirilməsindən sonra ölkə iqtisadiyyatının yeni inkişaf driverləri qazanacağı gözlənilir. Xüsusilə iqtisadiyyatın diversifikasiyası, qeyri-neft sektorunun inkişafı baxımından yeni mərhələnin başlanğıcı proqnozlaşdırılır. Bu mənada bölgənin təbii ehtiyatları, alternativ enerji mənbələri, nəqliyyat, logistika potensialı və turizm imkanları yüksək qiymətləndirilir və bu resurslar təkcə regionun yox, ölkəmizin inkişafı üçün də əhəmiyyətli stimulatora çevrilə bilər. Turizm sahəsində ölkəmizin son illərdə əldə etdiyi sıçrayışın post-pandemiya və azad olunmuş ərazilərin bərpa prosesinin tam başa çatmasından sonra Qarabağ və Şərqi Zəngəzurun sayəsində bir qədər də inkişaf edəcəyi gözlənilir. Birincisi, bölgə həqiqətən cəlb edici, füsunkar təbiətə malikdir. İkincisi, regiona yerli və beynəlxalq səviyyədə böyük maraq var. Üçüncüsü, turizmin inkişafı və bölgənin turistik potensialının tam realizəsi dövlətin prioritetləri sırasındadır. Təsadüfü deyil ki, artıq sürətli bərpa prosesində, məsələn, Şuşanın yenidən qurulmasında turizm infrastrukturu ilk növbədə nəzərə alınıb. Qarabağ oteli əsaslı təmirdən sonra yenidən qonaqların üzünə öz qapılarını açdı. İşğal dövründə Qarabağ oteli nə gündə idi, onu biz işğaldan sonra görmüşdük. Cəmi 2 mərtəbəsi işləyirdi, nə su var idi, nə işıq var idi. Bərbad vəziyyətdə idi, dağılmış vəziyyətdə idi, o kadrlar var. O da bərpa edildi. Artıq mədəniyyət paytaxtımızda 2 otel, Xarabülbül və Qarabağ otelləri öz qonaqlarını qəbul etməyə hazırdır. Bu hələ yalnız başlanğıcdır. Bölgədə daha böyük turizm obyektlərinin, otellərin inşası planlaşdırılır və proses artıq başlayıb. Yeni otel 5 ulduzlu otel olacaq. Orada 150 otaq olacaq. Hal-hazırda Şuşada, Qarabağ və Xarabülbül otellərində 150 otaq mövcuddur. 300 otaq olacaqdır. Böyük konferans zalı, tədbirlər üçün yerlər. 5 ulduzlu otel, onun da yeri də seçildi mənim tərəfimdən. Bölgədə yaxın 2 ildə istifadəyə veriləcək 3 beynəlxalq aeroport, Füzuli, Zəngilan və Laçın hava limanları da regionda turizmin inkişafını təşviq edəcək. Beləliklə, regionun turizm potensialının tam açılması və ondan səmərəli istifadə üçün infrastrukturun formalaşdırılması prosesi artıq start götürüb. Müasir infrastruktur və biznesi rentabel edəcək füsunkar təbiət və resurslar isə şübhəsiz yerli və xarici sərmayədarları da regiona gətirəcək. Vüsal Mətləb, Elnur Orucov, Xəbərlər. Xəbər verdiyimiz kimi, Türk Şurasına üzv olan və müşahidəçi dövlətlərin media orqanlarının nümayəndələri bugün Şuşa şəhərində səfərdədirlər. Səfər barədə ətraflı məlumatı əməkdaşımız Pərviz İmranoğlu çatdıracaq. Hər vaxtınız xeyir olsun bir daha Pərviz. İndi hansı ərazidəsiz? Buyurun. Hər vaxtınız xeyir olsun, Əfsanə. Bəli, biz sizi bir daha Şuşadan salamlayırıq. Siz qeyd etdiyiniz kimi Türk Şurasına üzv və müşahidəçi ölkələrin media qurumları Şuşada çəkilişlərini davam etdirirlər. Elə onlar Şuşanın müxtəlif tarixi, mədəni abidələrinə baxış keçirdilər, tarixi məkanlarda oldular. Hazırda isə biz yuxarı Gövhər Ağa məscidindəyik. Elə qonaqlar da bir neçə dəqiqə sonra həmin ərazidə olacaqlar. İndiyə qədər isə onlar Şuşanın cıdır düzü ərazisində oldular. Onlara orada məlumat verildi ki,
ordumuz hansı formada Şuşanı işğaldan azad edib, yəni o qayalıqlardan çıxaraq hansı formada Şuşanı azad ediblər və digər ətraflı məlumatlar onlara verildi. Bundan əlavə 20-dən çox xarici ölkə jurnalisti Şuşa qalasında, eləcə də Xanqızın Atavanın bulağında və Xanqızın Atavanın evinin qalıqlarına baxış keçirdilər və onların çəkilişləri davam edir, çəkilişlər aparırlar. Onu vurğulayım ki, onları ən çox Şuşa şəhərində təəccübləndirən və təəssüfləndirən isə oldu ki, 30 il boyunca düşmən tərəf burada tarixi məkanlarda, tarixi, dini və mədəni abidələrdə vandallıqlar törədiblər, vəhşiliklər törədiblər. Onlar bütün bunlar haqqında çəkilişlər elədilər, informasiya topladılar. Əlbəttə ki, onlar bütün bunları öz çalışdıqları media orqanları vasitəsilə bütün dünya ictimaiyyətinə çatdıracaqlar. Əlbəttə ki, bu da bizim informasiya müharibəmizdəki yeni bir addımdır ki, dünya ermənilərin 30 il müddətində bizim şəhərlərimizə, yurt yerlərimizə qarşı törətdikləri vəhşilikləri bir daha görsünlər. Bəli, vurğulayım ki, Şuşa səfəri davam edir. Onların təəssüratlarını biz öyrənmişik, hansı təəssüratlar. Tək Şuşa ilə deyil, ondan əvvəlki günlər onlar Füzuli və Cəbrayıl şəhərlərində də oldular. Orada da tarixi məkanlarda, dağıdılmış qəbristanlıqlarda oldular. Bütün bunlarla yanaşı onların biz fikirlərini bir daha öyrəndik. Əlbəttə ki, onlar çox təəssüf hissi keçirdilər bütün bu dağıntılara görə. Ancaq sevindirici bir hal odur ki, Şuşada və digər ərazilərdə də yeni infrastruktur layihələr həyata keçirilir, yeni tikililər tikilir. Eləcə də bugün səhər saatlarından başlayaraq Şuşa şəhərində onlar yeni tikilən binaları, yaradılan şəraitlə tanış oldular və bu da onları sevindirdi və vurğulayım ki, hazırda səfər davam edir və biz növbəti buraxılışlarda bir də səfər haqqında daha ətraflı məlumat verməyə çalışacaq və onların fikirlərini sizə təqdim edəcəyik. Əfsanə, hazırda Şuşadan hələ ki bu qədər. Buyurun. Çox sağ olun, təşəkkür edirik Pərviz. Bir daha nəzərinizə çatdıraq ki, əməkdaşımız Pərviz İmranoğlu Türk Şurasına üzv və müşahidəçi dövlətlərin media orqanlarının nümayəndələrinin Şuşa səfərindən bizə ətraflı məlumatları çatdırırdı. Beynəlxalq Ordu Oyunları 2021 yarışları çərçivəsində Rusiyanın Moskva şəhərində tank biatlonu müsabiqəsinin yarım final mərhələsi keçirilir. Bu mərhələdə hər komanda üzrə 3 ekipaj tankla 50 km məsafəni keçərək 24 hədəfi məhv etməlidir. Yarım final mərhələsinin nəticələrinə əsasən finala vəsiqə qazanan komandalar müəyyənləşəcək. Ağır yaralanan daha 3 qazimiz Türkiyəyə göndərilib. Yaşad tərəfindən Türkiyədən ölkəyə gətirilən, həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq qazilərin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Qazilərimizin müalicəsi tam yekunlaşana qədər nəzarətdə saxlanılacaq. Fond tərəfindən bugünə qədər 126 qazi müalicə üçün Türkiyəyə göndərilib. Onlardan 73-ünün müalicə proseduru artıq uğurla yekunlaşıb və vətənə qayıdıblar. Qazilərimizin qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də təmin edilib. Bugündən xüsusi karantin rejimi ilə bağlı bəzi məhdudiyyətlər qüvvəyə minir. Mülkiyyət formasından asılı olmayaraq bütün elm təhsil müəssisələrinin işçilərinin ən azı 80%-nin COVID-19-a qarşı birinci doza, 1 oktyabr tarixindən etibarən isə ikinci doza peyvənd olunması və ya COVID-19-a qarşı immunitet sertifikatının olması tələb ediləcək. Daha ətraflı əməkdaşımız Sədaqət Süleymanlı məlumat verəcək bizə. Bir daha hər vaxtınız xeyir olsun Sədaqət. Hər kəsə ən çox maraqlı olan suallardan biri də odur ki, marketlərdə girişdə COVID-19 pasportu tələb olunacaq mı? Bu sualın cavabını sizdən öyrənək. Salam Əfsanə, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları paytaxtda fəaliyyət göstərən iri ticarət mərkəzlərinin birinin qarşısından sizi salamlayırıq. Və sualınıza keçmədən öncə istəyirəm ki, bir neçə məqama aydınlıq gətirək, daha sonra sizin sualınıza da təbii ki, cavablandıracağıq. Və bugündən etibarən artıq paytaxtda fəaliyyət göstərən, ümumilikdə fəaliyyət göstərən ictimai yaşa obyektlərinin və kafe, restoranların, eyni zamanda iri ticarət mərkəzlərinin, mehmanxanaların göstərdiyi xidmətlərdən yalnız COVID-19 pasportu
olan şəxslər yararlana biləcəklər və bu qayda yaşı 18-dən yuxarı olan bütün vətəndaşlara şamil olunur. Və mən qeyd elədim ki, hazırda paytaxtda fəaliyyət göstərən iri ticarət mərkəzlərindən birinin qarşısındayıq və siz burada görürsünüz, düzdür, hazırda bir qədər vətəndaşlar artıq seyrəlib, amma bir qədər bundan öncə kifayət qədər vətəndaş var idi ki, burada onların sənədləri yoxlanılırdı və daha sonra içəri buraxılmasına icazə verilirdi. Ümumilikdə proses necə təşkil olunub, nəzarət tədbirləri hansı formada həyata keçirilir və bununla bağlı istəyərdim ki, olduğumuz bu məkanın təhlükəsizlik xidmətinin rəhbəri Kazım Abdullayev hazırda yanımızdadır və ondan daha ətraflı məlumatları eşidək. Kazım əm, salam, hər vaxtınız xeyir olsun. Yoxlama prosesi necə həyata keçirilir? Bildiyiniz kimi, bugündən etibarən, yəni 1 sentyabr 2021-ci il tarixdən etibarən Nazirlər Kabinetinin 26 iyul 2021-ci il tarixli qərarına əsasən iri ticarət mərkəzlərinə, otellərə və yaşayış obyektlərinə ancaq COVID pasport təqdim edilməklə buraxılır vətəndaşlar. Əlbəttə, birinci gündür bugün. Belə tədbirlərin ilk günündə müəyyən gərginliklər yaşanır. Bu da nə ilə bağlıdır? Yəni, müəyyən vətəndaşlar tam məlumatsız olmur. Bəzi vətəndaşlar, belə deyək, ümumiyyətlə məlumatsız olur. İzah işi aparırıq. Özünüz də qeyd elədiyiniz kimi, ilk saatlarda biraz gərginlik yaşandı. İndi, belə deyək, tam sakitlikdir. Bizim əməkdaşlar, ticarət mərkəzinin əməkdaşları birinci vaksinlə yəni, ticarət mərkəzinə buraxılır. Ancaq müştərilərə mütləqdir ki, ikinci vaksin olunsun. İkinci doza vaksin qəbul etsinlər. Bu şamil olunmur ancaq 18 yaşına qədər olan vətəndaşlara. Hələ ki, iş qaydasında gedir, elə bir gərginlik yoxdur. Yenə deyirəm, ilkin saatlarda bir balaca gərginlik yaşandı. Müəyyən adamlar tam məlumatlı deyil, müəyyən adamlar düzgün məlumatlı deyildi. Polis əməkdaşlarla birlikdə biz izah işi apardıq. İşimiz gedir qaydasında. Çox sağ olun, uğurlar arzulayırıq sizə fəaliyyətinizdə. Bəli, qeyd olundu ki, artıq ticarət mərkəzlərinin, ictimai yaşa obyektlərinin xidmətlərindən yalnız 2 doza vaksin olan şəxslər yararlana biləcəklər. Və insanları maraqlandıran digər bir sual ondan ibarətdir ki, hansı obyektlərə bu qayda tətbiq olunur və bununla bağlı bu sualı məhz istəyərdim ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyevə ünvanlayım və ondan biz cavabı eşidək. Nurlan bəy, insanlara maraqlıdır ki, hansı məkanlara bu qayda tətbiq olunur? Yəni, açıq havada fəaliyyət göstərən kafe, restoranlar da var. Orada necə təşkil olunacaq? Ümumiyyətlə, bilirsiniz ki, sentyabrın 1-dən qeyd etdiyiniz kimi yaşı 18-dən yuxarı olan vətəndaşlar, yəni hər iki dozanı almış və bu COVID pasportuna malik şəxslər içəri daxil ola bilər və iri ticarət obyektləri, mollar, kafe, restoran, çay evləri və digər yaşa obyektlərinə, həmçinin mehmanxanalara yalnız COVID-19 pasportu və COVID-19 immunitet sertifikatı olduqda içəri daxil ola bilərlər. Amma bu qaydalar açıq havada olan kafe, restoran və digər yaşa obyektlərinə aid deyil. Yəni, həmin məkana vətəndaşlar necə əvvəl daxil olursa, indi də o tərzdə daxil ola bilərlər. Və əsas məsələlərdən də biri odur ki, içəri daxil olarkən, yəni yaşı 18-dən yuxarı olan vətəndaşlar üzərlərində şəxsiyyət vəsiqələrini gəzdirməlidirlər ya da telefonlarında COVID-19 pasportunu təqdim etməlidirlər və hər müəssisənin qarşısında da o personala aid olan şəxslər yoxluyurlar gördüyünüz kimi, ondan sonra içəri daxil ola bilirlər və onu da qeyd eləyək ki, tərəfimizdən keçirilən nəzarət tədbirləri nəticəsində bu kimi hallar rastlaşarsa, yəni bu qaydalar pozularsa, həmin müəssisənin inzibatçısı barədə qanun müvafiq tədbirlər görüləcək və həmin o qaydanı pozan şəxs isə həmin məkandan uzaqlaşdırılacaq tərəfimizdən. Nurlan bəy, hər kəsi maraqlandıran başqa bir sual da var. Ərzaq mağazaları ilə bağlı. Məsələn, molların tərkibində fəaliyyət göstərən iri marketlər və yaxud da kənarda fəaliyyət göstərən iri marketlərə, həmçinin xırda marketlərə və yaxud da giriş-çıxış necə tənzimlənəcək? Ümumiyyətlə, əgər həmin qeyd etdiyiniz marketlər iri ticarət obyektinin daxilindədirsə, ümumiyyətlə təkcə həmin market deyil, digər bir obyektlər də varsa, həmin qaydalar orada tətbiq olunur. Həmin marketə daxil olarkən də vətəndaşlardan COVID-19 pasport istənilir. Amma ki, əgər market kənardadırsa və iri deyil, xırda həcmlidirsə, təbii ki, o qaydalar orada hələlik ki, tətbiq olunmayacaq.
Aydındır, çok sağ olun. Teşekkür ederim etraflı məlumatınıza görə. Efsane elə sizin birinci bizə ünvanladığınız sualın cevabı da artıq məlum oldu və molların tərkibində, iri ticaret mərkəzlərinin tərkibində fəaliyyət göstərən belə deyək də, marketlərə giriş-çıxış üçün də COVID pasportu tələb olunacaq. Yalnız kənarda olanlara isə sərbəst şəkildə vətəndaşlar alış-verişlərini etmək imkanına malikdirlər. Belə efsane başqa sualınız varsa buyurun, amma bizim çatdırmaq istədiyimiz məlumatlar bundan ibarət idi. Çox sağ olun Sədaqət. Kifayət qədər ətraflı məlumat verdiniz. Bir daha nəzərinizə çatdıraq ki, əməkdaşımız Sədaqət Süleyman bugündən itibarən karantin rejimi ilə bağlı qüvvəyə minəcək bəzi məhdudiyyətlərlə bağlı ətraflı məlumatları bizə təqdim edirdi. Bəs ölkənin ikinci ən böyük şəhəri Gəncədə bununla bağlı vəziyyət necədir? Əməkdaşımız Xaliq Qurbanlı ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Xaliq. Buyurun, söz sizdədir. Salam Əfsanə, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları salamlayıram. Bəli, vurğuladığınız kimi Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq sentyabr ayının 1-nə, yəni bugündən etibarən COVID pasportu 2 dozalı olmayan vətəndaşların həm mehmanxanaların, həm kafe və restoranların, eləcə də iri ticarət mərkəzlərinin xidmətlərindən istifadəsi haqqında qadağa artıq qüvvəyə minmişdi və bununla bağlı artıq bu qaydalara hansı formada və nə cür vətəndaşlarımızın riayət etməsinlə bağlı artıq Daxili İşlər Nazirliyinin əməkdaşları da monitorinqlər həyata keçirməkdədir. Bütün bunların məlumatlarını bizə Daxili İşlər Nazirliyinin əməkdaşı Eşkin Qasımov məlumat verəcək. Buyurun Eşkin müəllim. Deməli, bildiyiniz kimi sentyabr ayının 1-dən karantin rejimi qaydalarında bəzi məhdudiyyətlər tətbiq olundu. Bunlardan müştərilərin mehmanxanalara, iri ticarət obyektlərinə və iaşə obyektlərinə COVID pasportu olmadan daxil olmamaları, həmin obyektlərdə xidmət göstərən personalın 80%-nin birinci doza vaksin olunmaları, oktyabr ayının 1-dən isə ikinci doza vaksin olunmaları və digər məhdudiyyətlərdir. Bununla əlaqədar olaraq Gəncə Şəhər Baş Polis İdarəsi və onun tabeli qurumlarının əməkdaşları gücləndirilmiş iş rejimində xidmət aparırlar. Vətəndaşlarla, eləcə də obyekt sahibləri ilə profilaktiki monitoring xarakterli tədbirlər həyata keçirir. Ümumilikdə vətəndaşlara karantin qaydaları izah olunur və bir daha bildirilir ki, karantin qaydalarına riayət edilməsi koronavirus infeksiyasının yayılmasının qarşısını alınır. Ümumilikdə görən bugün qüvvəyə minən məhdudiyyətlər çərçivəsində aparılan monitorinqlər zamanı 87 nəfər barəsində inzibati qaydada tədbir görülüb. Bundan sonra da bu tədbirlər davam etdiriləcək. Vətəndaşlardan xahiş olunur ki, karantin qaydalarına riayət etməklə həm özlərinin, həm də digərlərinin sağlamlıqlarına biganə yanaşmasınlar. Təşəkkür edirik Eşkin müəllim, minnətdarıq. Ümumilikdə onu da qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın digər bir qərarına əsasən vaksin olmayan vətəndaşlarımız həm ictimai nəqliyyat vasitələrinin, gözəllik salonlarından, eləcə də kiçik ticarət mərkəzlərinin xidmətlərindən istifadə etmək hüququna malikdirlər. Qeyd edək ki, bütün bunlara nəzarət məqsədi ilə Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşları həm mülki geyimdə, həm də xidməti geyimdə bu qaydalara nəzarət etmək məqsədi ilə adı çəkilən obyektlərdə monitorinqlərini davam etdirəcəklər. Buyurun Əfsanə, söz sizdə. Çox sağ olun Xaliq, təşəkkür edirik. Bir daha nəzərinizə çatdıraq ki, əməkdaşımız Xaliq Qurbanlı Gəncədə karantin rejimi ilə bağlı tətbiq olunacaq məhdudiyyətlərlə bağlı bizə ətraflı məlumatları çatdırırdı. Ölkəmizdən Rusiyaya olan bütün reyslərdə yeni giriş qaydaları bugündən qüvvəyə minir. Həmin reyslərlə səyahət edən sərnişinlər smartfonlarına COVID-19-suz səyahət edirəm mobil tətbiqini yükləməlidirlər. Tətbiqə pasportun skan olunan surətini, habelə COVID-19 üçün PCR testinin nəticələrini yükləmək lazımdır. Rusiya vətəndaşları həmçinin Azərbaycan ərazisindən tranzitlə keçən sərnişinlər üçün tətbiqin istifadəsi məcburi deyil. Bundan başqa Rusiyaya səyahət edərkən PCR testi yalnız əvvəlcədən razılaşdırılan tibb müəssisələrində keçirilə bilər. Laboratoriyaların siyahısı həm mobil tətbiqdə, həm də Azalın internet səhifəsində yerləşdirilib. Testin nəticəsi barədə məlumat mobil tətbiqdə yaşıl QR kod şəklində saxlanılacaq. Bu kodu qeydiyyat masalarında, habelə Rusiyaya gəldikdə sərhəd keçid məntəqələrində təqdim etmək lazımdır. Bu arada yeni növ koronavirusun delta ştamının yayıldığı ölkələrin sayı 163-dən 170-ə çatıb. Dünyada yeni növ koronavirusa rəsmi təsdiqlənmiş yoluxma sayı isə 218 milyon 500 mini ötüb. İndiyə dək 4 milyon 534 mindən çox insan COVID-19-un qurbanı olub.
Ötən həftə dünyada yeni növ koronavirusa 4,4 milyon nəfər yoluxub. 67 mindən çox insan COVID-19'dan dünyasını dəyişib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə yoluxma sayı əvvəlki 7 günlə müqayisədə 4%, tələfat halları isə 2% azdır. Təşkilatın həftəli bülteninində bildirilir ki, COVID-19'un yüksək yoluxuculuğu ilə seçilən Delta ştamı son həftə ərzində coğrafiyasını genişləndirib. COVID-19'un bu variantının yayıldığı ölkələrin sayı 163-dən 170-ə qalxıb. Bu arada İsrail'də yoluxma sayında antirekord yenilənib. Bir gündə 11 min nəfərə COVID-19 diaqnozu qoyulub ki, bu da pandemiya başlayandan qeydə alınan yüksək sutqalıq yoluxma sayıdır. İyunun sonu ilə müqayisədə yoluxmalar 30 dəfə çoxdur. Ekspertlər epidemioloji vəziyyətin ağırlaşmasını ölkədə istifadə olunan Pfizer Playvendinin effektivliyinin azalması ilə izah edirlər. Tibb işçiləri ikinci doza vurulduqdan 5 həftə sonra preparatın təsirinin kəskin şəkildə azaldığını müşahidə ediblər. 15 həftə sonra isə effektivlik cəmi 29% olur. Xəbər Əliyeva, Xəyalə Məmmədova, Xəbərlər. Və sonda, bugün Venesiyada 78-ci Beynəlxalq Kinofestival başlayır. Festivalın açılışını İspanyalı rejissor Pedro Almodovarın Paralel Analar filmi eləyəcək. Ekran əsərində baş rolu məşhur Hollywood aktrisası Penelope Cruz canlandırır. Venesiyada ən yaxşı filmlərə verilən Qızıl Şir mükafatı uğrunda ümumilikdə 21 film mübarizə aparacaq. Festivalın bağlanış mərasimi sentyabrın 11-inə nəzərdə tutulub. Sara! Belə xəbərləri izlədiniz. Bu saatda təqdim edəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.